Gənclərə demək istəyirəm ki, hər şeydən üstün vətəni sevmək lazımdır. Orada mən Şamil'i bir 400-500 metr gətirəndən sonra Şamil'ə çox xahiş elədikdən sonra ki, qoy məni yerə. Əyilib məni qucağından qoydu yerə. Yanımıza bir snaryat düşdü. Bir mermi düşdü yanımıza. Şamil özünü turladı mənim üstümə ki. Mənə tərəf gələn mermilər hamısı Şamil tutdu. Sonra da baxıram ki, yoldaşlardan gəlib kömək eləməyə gəlirlər. Kim Şamilə yaxınlaşır, Şamili götürsün. Onu da aparsın, maşına çatdırsın da. Görürəm, hamıya qışqırır ki, qaçın xanını çatdırın həkimə. Qaçın xanını çatdırın həkimə. Götürün xanını çatdırın həkimə. Madəmi. Həmən günü Şamil şəhid oldu.